Qarabağın bərpa prosesi yaxın illər ərzində Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı Ticarət Palatası üçün əsas fəaliyyət istiqamətlərindən biridir. Bunu trendə Azərbaycandakı Ticarət Palatasının vitse-prezidenti və direktorlar şurasının üzvü Nərgiz Nəsrullayev və müdiroğlu deyib. Hazırda Qarabağ bölgəsinin bərpası və iqtisadi inkişafı üzrə ümumi plan hazırlıq mərhələsindədir. Biz inanırıq ki, Azərbaycana xarici investisiyaların cəlb olunması, azad edilmiş ərazilərin bərpası regionda iqtisadi sabitlik və biznes mühitinin yaxşılaşması üçün həvəsləndirici amil olacaq deyə vitse-prezident qeyd edib.